Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin göstərişinə əsasən azad edilmiş ərazilərdə dislokasiya olunan bölmələrin hər tərəfli təminatı, qoşun xidmətinin təşkili və sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı həyata keçirilən tədbirlər davam edir. Döyüş növbəçiliyi və qoşun xidmətinin yüksək səviyyədə təşkili, eləcə də şəxsi heyətin məişət şəraitinin təmin edilməsi məqsədi ilə Xocavənd rayonu ərazisində müasir avadanlıqla təchiz olunmuş modul tipli 2 yeni hərbi hissə istifadəyə verdi. Qeyd edək ki, komplekslərdəki xidmət otaqlar, kondisionerlər, mebellər, müasir tipli sanitar qovşaqları, yataq ləvazimatları, mətbəx avadanlıqları və generatorlarla təchiz olunub. Hərbi birlik komandiri general-mayor Mayıs Bərxudarov yeni hərbi hissələrin açılışı və Qurban Bayramı münasibəti ilə Ali Başkomandanın və Müdafiə Nazirinin təbriklərini şəxsi heyətə çatdırıb, onlara xidmətlərində uğurlar arzulayıb. Mərasimdə xidmətdə fərqlənən bir qrup hərbi qulluqçuya qiymətli hədiyyələr təqdim edilib. Azad olunmuş digər ərazilərimizdə yeni hərbi hissələrin tikintisi planlı şəkildə davam edir.